Salam, mən biologiya müəllimi Məqsədi. Bu gün sizlərə biologiyanın keçirdiyi sınağın izahını verəcəm. Bu gün ayın, deməli 21-i. Bu gün keçirilən sınağın izahını verəcəm. Başlayaq birincidən. Deməli, düzgün fikirləri seçin deyir. Şəkildə görünür ki, burada da qeyd edib, xətt çəkli fəsiləsidir. 1 nömrə ilə çəkili, 2 nömrə ilə kasa yarpağı, 3 nömrə ilə dişiciyi, 4 nömrə ilə də erkəciyin dozluğudur. Deməli, birinciyə baxırıq. Çiçəkdə birinci və ikinci rəqəmləri ilə çiçək yanlığını təşkil edən strukturlar göstərilibdir. Düzdür. Struktur göstərilib, düzdür. İkinci, çiçəkdə makrosporlar 4 rəqəmi ilə göstərilib. Xeyr, orada mikrosporlar strukturları əmələ gəlir. Makrospor yox. Ona görə bu səhvdir. Üçüncüdə, çiçəkdə 3 rəqəmi ilə göstərilən strukturcuq borza əmələ gələ bilər. Bəli, əmələ gələ bilər. Dördüncü, bitkiyə kütləvi seçmə tətbiq oluna bilər. Həşərat da çarpazda hızlanan bitkidir. Bəli, ola bilər. Çiçəkdə 4 rəqəmi ilə göstərilən struktur yalnız haploid hüceyrədən təşkil olunub. Xeyr, ana hüceyrə diploid xromozom dəstinə aiddir. Ona görə cavabımız 1, 3, 4 olacaq. İkinci, sxemdə hansı rəqəm və ya rəqəmlərlə verilən proseslər insanın qaraciyərində baş verə bilməz? Qaraciyərində getməyən prosesdir. Qidanın tərkibində olan nişastanın qlikozaya parçalanması bu həzm sisteminə aiddir. Bu gedə bilməz. Bu gedə bilməz, həzm sisteminə aiddir. Bu düzdür, bu gedə bilməz. İkinci, glikozadan glikogenin əmələ gəlməsi. Glikozanın glikagon hormonu təsiri ilə çevrilməsi, bəli, bu qaraciyərdə baş verir. Bu gedə bilər. Üçüncü, glikozanın monomerlərinə qədər parçalanması. Bu artıq hüceyrə tənəffüsü zamanı baş verən prosesdir və bilirik ki, mitoxondrilər qaraciyərdə işləyən əzələ hüceyrələrində çoxdur. Ona görə bu qaraciyərdə baş verə bilər. Bizə baş verməyəni soruşur, ona görə C-bəndir. Fərdi inkişafını embrional dövrdə hansı əzələlərin əsas funksiyasını yerinə yetirməz? İnsan ana bətnində tənəffüs sistemi işə keçmir. Yəni, onun diafraqma əzələləri işini yerinə yetirməz. 2 başlı əzələ, ürək əzələsi, 3 başlı əzələ və arteriya divanında yerləşən əzələ. Bu artıq uşaq ana qarnında hərəkət edə bilir, ürək döyünür və arteriyalar ritmik hərəkət edir. Ona görə bunlar baş verə bilər. Dördüncü, insanın qanında hansı hormon və ya hormonların konsentrasiyasının artması T1, T2 aralığında baş verən dəyişikliyi açıqlaya bilər, səbəb ola bilər. Yəni, T1, T2-də nə aralıqdır? Qanda glikozanın miqdarı artıb. Gəl başlayaq birdən. Glikagon hormonu. Glikagon hormonu məadaltı vəzdən sintezlənir. Qanda şəkərin miqdarı azalanda nə edir? Gedir glikogeni glikozaya parçalayır. Bəli, onun miqdarı artarsa, glikoza da artar. Təsir edir. 2 paratormon. Paratormon ümumiyyətlə kalsium, əsasən kalsium və fosfor mübadiləsini yerinə yetirir. Kalsiumun qanda elə bir tənzimləmə işini görür. Onun deməli nə edir kalsiumun? Sümükləşən, minerallaşan sümüyün tərkibində olan minerallaşan maddələri parçalayır, oradan kalsiumu çıxardır, qana verir və s. D vitamininin böbrəklərdən aktivləşməsini təmin edir və s. Amma glikozanın artımına birbaşa təsir göstərmir. Bu olmaz. Üçüncü, insulin hormonu bilirik ki, qanda şəkərin miqdarını azaldır. Yəni, o artarsa şəkərin miqdarı azalar. Ona görə bu da olmaz. Adrenalin, qorxu və həyəcan, stres keçirdiyimiz anda adrenalin şəkərin miqdarını artırır. Ona görə qrafikə uyğun cavab 1 və 4 olacaq. 5-ci, Lerven diaqramına uyğunsuzu tapın deyir. Baxaq, heyvan cinsidir. Düzdür. Bir quş qoyuruq. İkinci, uzaq hibridləşmə nəticəsində alınmışdır. Bəli, hər ikisi uzaq hibridləşmədir. Qohum olmayan çarpazlaşma nəticəsində alınıb hər ikisi. Bitki sortudur. Düzdür. Bitki qeyd edib, bitkinin altında çovdar və buğdanın birləşməsindən əmələ gəlir. Bu isə arxar və merinos cinslərinin birləşməsindən əmələ gəlir. Qohum olmayan çarpazlaşdırmadır. Götürüb 4-ü sadəcə tritikaliyə yazıb.
Amma eyni zamanda arxarmenonsa da yazmalı. Çünki ikisi də qohum deyirlər. Deməli, bu burada nə olacaq? Elə 4 uyğun deyil. 5-ə baxaq. Lusis bu Talin tərəfindən alınıb, arxarmenos. Bu da düzdür. Deməli, cavabımız 4 olacaq. Çünki hər ikisinə yazılmalı idi. 6. Səhv fikri müəyyən edin. Səhv fikri müəyyən edin. Əgər bitkinin inkişafının müəyyən bir dövründə tozsuq əmələ gətirirsə, bu bitki tozsuq əmələ gətirir, mamırlarda ola bilməz. Bu düzdür, deyir səhvi tapın. Qıcılarda ola bilməz. Bu da düzdür, ola bilməz. Örtülü toxumlara aid ola bilər. Bəli, aid ola bilər. Planlara aid ola bilməz. Düzdür. Çılpaq toxumlara aid ola bilməz. Səhvdir. Niyə aid olmasın? Axı onda tozsuq inkişaf edir. İlk dəfə hətta tozsuq düzəlir, tozsuq borusu əmələ gəlir, elə çılpaq toxumlarda. Stabilləşdirici seçmə. Uzun illər ərzində orta həddən kənara çıxan fərdlərin sayının artması. Uzun illər ərzində orta həddən kənara çıxan bu stabilləşdirici deyil. Əsasında divergensiya prosesinin durması. Xeyr, ayrılmadı deyil. İri sənaye rayonlarında kəpənəklərin tünd rəngli formalar, açıq rəngli formalar olması, bu da deyil, hərəkət verici seçməkdir. Sabit şəraiti olarsa populyasiya bir çox illər ərzində sabit dəyişməz qalır. Bəli, elə bu olacaq. Populyasiya üçün səciyyəvi olan əlamətin orta göstəricisinə malik fərdlərin kənar edilməsi. Yox, orta göstəricidən kənar olan fərdlər kənarlaşdırılır. Ona görə bu da olmaz, D bəndi. Keçirik növbəti 7-8-ciyə. 8-də nə deyir? 8-də nə deyir? Deyir, qrafikdə müəyyən ekosistemdə qida zəncirindəki trofik səviyyələr üzrə canlılar orqanizmə keçən enerji ötürülməsi verilib. Minimal itki şəraitində. Deməli, neçə? 5-20% ötürülür. Düzdür? 5-20%. Minimal itki 20% keçirsə 80% bunun itkidir. 5% keçirsə 90% itkidir. Onda deməli nə olacaq burada minimum itki deyirsə? Minimum itki deyirsə, deməli zəncirdən bir halqadan digər halqaya ötürüləcək 20%. M-də 80 mindir. N-ə keçirilən nə qədər olacaq? 2 0 silirik, 3 dənə 0 qoyuruq, 16 min. Deməli, N-ə keçən enerji miqdarı 16 mindir. K-ya keçən enerji miqdarına yenə 20%-dir. 2 0 gedir, 3200. Elə baxırıq. Eldə 3200-ün 20%-i 2 üçün 640. 640. Bizdən nəyi soruşur? Bizdən deyir, K-dan eli çıxın. K-dan da eli çıxanda 0, ondan 4, 6, 6, 2. Deməli, cavab C bəndi. 9-cu sual. Cümləni doğru tamamla. İnsanın onurğa sütunu qarışıq sümüklərdən təşkil olunur. Onurğa sütunlu fəqərələrdir. Boyun, döş, bel, oma, büzdüm. 5 şöbədən təşkil olunub, fəqərələr qarışıq sümüklərə aid edilir. Bəli, elə bu düzdür. Uzun borlu sümüklərlə birbaşa birləşir. Uzun borlu sümüklərlə birləşmir. Yaslı sümüyə birləşir, ənsədən, qabırğalar birləşir, aşağıdan da 2 çanaq birləşir. Getdi. 4 yox, 5 şöbədən təşkil olunub. Qısa sümüklərə bilavasitə birləşir, xeyr, qısaya birləşmir. Çiyin quşağına aid olan sümüklə birləşir, xeyr. Elə cavabımız A bəndi. 10-cu sual klasterdə sual şərəsində nə yazıla bilər? Bir hüceyrə irəlidir. Tamam. Sporla çoxalır, saprofitdir. Tamam. Bir hüceyrə irəli olsun, saprofit olsun, sporla çoxalsın. Penisil göbəkləri getdi. Parmeliya getdi. Yerdə qaldı, mukor göbələyi, maya göbələyi, xlamidoma adalar. Xlamidos saprofit deyil. Yerdə qaldı mukor və maya göbələyi. Maya göbələyi əsasən tumurcuqla çoxalır. Bu tumurcuqla çoxalır. Yerdə qaldı mukor göbələyi. O da bir hüceyrəlidir, saprofitdir və sporla çoxalır. A bəndi. 11. Döş tili göyərçinin skeletinə aiddir. Döş tili ümumiyyətlə gövdə skeletinə aiddir. Onurğa sütunundan və döş qəfəsindən. Döş sümüyün üzərində də döş tili yerləşir. Ona görə gövdə skeletinə aid edilir. 12. Cədvələ əsasən düzgün fikri göstər.
Deyir, arteriyaları ilə hərəkət edən qan növü 3-dür, ürəyində olan qan da 3-dür. Deməli, bu nə ola bilər? Suda qurda yaşayan ola bilər, sürünən də ola bilər. Sonra Y-də qan 2 növdür. Arterial venozdur, ürəyində isə 1 növdür. Bu balıq ola bilər. Çünki onurğalıdır, ürəyində venöz qan var. Z2 dövr eləyir, ürəyində də 2 dənədir. Bu quş da ola bilər, məməli də ola bilər. Variantlara baxaq. Y canlısının ürəyində 2 mədəcik olur. Y canlısının ürəyində bir qulaqcıq, bir mədəcik olur. X canlısının ürəyinə vena damarı ilə yalnız venöz qan gələ bilər. X canlısının vena damarı ilə yalnız venöz xeyr. Səhvdir, arteriya qanda gəlir. Z diri bala doğan canlı ola bilməz. Niyə? Məməlilər doğa bilir. Bu da olmaz. X sürfə mərhələsindən malik canlı ola bilməz. Suda qurda yaşanan sürfəsi var. Y canlısının tənəffüs orqanında təmizlənən qan ürəyə getmədən bədənə yayılır. Bəli, qəlsimə gətirici ilə qəlsimədə gəlir, çıxır, təmizlənir, qəlsimə çıxarıcı arteriya ilə bədənə gedir. Ürəyə venöz qan gəlir. 13. Elirvin diaqramına əsasən düzgün bəndi seçir. Öküz soliteri ilə qaraciyər sorğusu. Aralıq sahibi yumurta mərhələsində yoluxur. Aralıq sahibinə düzdür. Bu 1-ə gedəcək. Biohelmintdir. Biohəyat, yəni həyatını yaşayan qurdlar belə gəzirlər, tozurlar. Ona görə bu iki qurd biohelmintdirlər. Dəri əzələ hissəsinə sahibdirlər hər ikisi. Aralıq sahibi onurğalı heyvandır. Aralıq sahibi onurğalı heyvandır. Hansının aralıq sahibi onurğalı heyvan olar? Öküz soliteri. Çünki qaraciyər sorğusu aralıq sahibi onurğasızdır. Əsas sahibinə sista mərhələsində yoluxacaq. Cavab 1, 4, 5, 2, 3. Deməli, C bəndi. Çiçəkli bitkinin bütün canlı hüceyrələrində baş verir. Bütün canlı hüceyrələrində getsin deyir. Suyun fotolizi fotosintezdə gedən prosesdir. Bütün canlılarda getmir axı. Kökdə əsasən suyun fotolizi getmir. Ona görə bu olmaz. Oksigen əmələ gəlməsi yenə fotosintezdir, getməz. Xloroplastın ikiyə bölünməsi, xloroplastlar yaşıl hissələrdə olur. Bu da olmaz. Hər hissə hüceyrədə olmaz. Karbon qazının əmələ gəlməsi bütün hissələri, canlı hissələr tənəffüs eləyir. Ona görə bəli, karbon qazı əmələ gəlir. Glikoza sintezi yenə fotosintezdədir. Yanlışı seçin. Yanlış mülahizəni seçin. Tamam. DNT-də müəyyən hissəsində ümumi nukleotit sayı 240-dır. Tamam, 240-dır. Baxaq. Deməli, 2 zəncirlidir. Molekul deyir çünki. Ümumi nukleotitimiz 240-dır. 240-ı qeyd etdik. Bu hissədə olan adenin azot əsaslarının sayı 50-dir. Deməli, bir nukleotitimiz əmələ gətirir. Burada azot əsasımızı yazaq. Azot əsaslarının sayı 50-dir. Tamam. Adeninin sayı 50-dirsə, timinin də sayı 50 olur. 100, 240-dan da 100-ün çıxanda 140. Guanindən sitozinin sayı hər biri neçə eləyər onda? 70, 70. Yarıya bölünür. Bu belə. Deyir ki, 50-dir. Baxaq, 5 variantın 5-indən düzgünü seçin deyir. Pentoz olan sayı 240-dır. Hər bir nukleotitdə bir pentoza sayı və karbohidrat sayı nukleotit sayına bərabərdir. 240-dırsa bəli, düz deyir. İkinci guaninin azot əsaslarının əmələ gətirdiyi rabitələrin sayı 280-dir. Guanin bu fərz edir ki, guanindir. Guanin əmələ gətirəcək qarşıda 3 dənə sitozindən hidrogen rabitəsini, bir də glikozid rabitəsi, yəni fosfatla əmələ gətirdiyi rabitələrin sayı. Tamam, onda guanin sayı neçədirsə, əmələ gətirdiyi glikozid rabitəsi də bir o qədər olar. Deməli, 70 dənə guandirsə, 70 dənə də glikozid rabitəsi əmələ gətirəcək. 3 dənə də hidrogen rabitəsi əmələ gətirirsə, o da eləyir 210. Deməli, onda bunun sayı neçə eləyəcək? Əmələ gətirici rabitələrin sayı 280. Bəli, bu da düzdür.
Bu da düzdür. Üçüncü, yanlışı seçin deyir. Hidrojen abidələrin sayı 260'dır. Hidrojen abidələrin sayı nəyə bərabərdir? Nukleotidlərin üzərinə guaninin sayını gəlməklə hidrojen abidəsinin sayını taparam. 240-ın üstə 70-ci əlində eləyir 310. Ona görə 3 düzgün olmaz. Ortofosfat turşu qalığının sayı 480. Ortofosfat turşu qalığı ilə pentozun sayı nukleotiddə bərabərdir. 240'da 240 olmalıdır. Burada yazıb 480. Bu da səhvdir. Növbəti 5. Nukleotid cütlərinin sayı 120'dir. Yəni nukleotid adenin azot əsasına malik olan nukleotid, timin nukleotidi cüt saydadılar. Adenin, guanin cüt verilir. Guanindən sitozin nukleotidləri cüt saydadılar. Ona görə 120 cütdür. Bu da düzdür. 3, 4 cavab olacaq burada. Yanlış olan 3, 4'dür. Növbəti 16. 16-cı sualda deyir. Sxemə əsasən uyğunsuzluğu müəyyən edin. Baxaq, deməli uyğunsuzluğu tapırıq. Tamam. 1. Parapiteklər homocinsinə aiddir. Xeyr, parapiteklər homocinsinə aid deyil. Elə burada da qeyd edibdir. Ona görə bu uyğundur. 2. Pitekantroplar insan cinsinə aiddir. Bəli, elə burada da qeyd edib plusdur. Bu aiddir. Üçüncü, yəni bu da düzgün verilibdir. Bu da orada qeyd olunub ki, düzdür. Üçüncü, neandertallar. Neandertallar deməli insan cinsinə aiddir. Neandertallar insan cinsinə aiddir. 3'ə plus qoyub. Bəli, bu da uyğundur. Deyir, hansı uyğunsuzluqdur? Tamam, şimpanze. Şimpanze də aid deyil. Bəli, şimpanze də uyğunsuzdur. Elə burada da qeyd edibdir. Deməli, bu da düzdür. 5 driopiteklər. Driopiteklər, parapiteklər bunlar insan cinsinə aid deyil. Amma burada qoyub plus insan cinsi. Deməli elə 5-ci səhv olacaq. 17. Paleozoy erasının daş kömür dövrünə aid su ekosistemində ola bilməzdi. Deməli, daş kömürdə mollusklardır, pəncərcəsli balıqlar, daş kömürə qədər bunlar olub. Elə pəncərcəslər devonda çıxıb, qırdalıq balıqlar çıxıb, trilobitlər çıxıb. Amma əsl sümüklü balıqları mezozoyda çıxıbdır. Ona görə paleozoyda yoxdur onlar. 18. İnsanın sakit halda bir dənə tənəffüs hərəkəti nəfəs alma, nəfəs vermə eləyir və udduğu oksigen qazının təqribən neçə faizi qana keçir? 21% alırıq, 16% buraxırıq. Qana keçir burada 5%. Sarı cisim və cift haqqında orta olanı seçin. Aybaşı siklinin sarı cisim fazasında yaranır. Ortaq deyil. Qadın cinsiyyət hormonunuz. Bəli. Deməli, sarı cisim hamiləliyin cift yaranana qədər sarı cisim sintez olunur. Növbəti aybaşının qarşısına alır. Daha sonra artıq cift yarananda sarı cisim dayanır. Cift hormon sintez etməyə başlayır ki, aybaşını ləngitsin. Ona görə elə budur. Göbək ciyəsi ilə dölə biləşib bir ciftindir. Uşaqlıqda əmələ gəlir ciftindir. Partlamışın yerində yetirir. Folikulun yerinə yerləşir sarı cisim. Ona görə cavab elə burada B-dir. İnsanda mərkəzi sinir sistemində yerləşir. Deməli, bura bir mərkəzi sinir sistemi çəkək. Bura mərkəzi sinir sistemidir. Bir dəqiqə. Bura bir mərkəzi Bura bir mərkəzi sinir sistemi çəkirəm. Deməli, bunu hissi neyron reseptorda işlədir. Cismi dendrdə işlədir. Bu da aksonudur. Bir hissəsi işlədir, bir hissəsi də içəri girir. Və bu da ara neyrondur. Hissi ilə hərəkə arasında əlaqə yaradır. Həm cismi, həm çıxıntıları ikisi də içəridədir. Gördüyünüz kimi və kənara çıxmayacaq. Növbəti gəlir. Ara neyron kimə verəcək? Sinaps yaradacaq. Hər iki neyron dendritilən cisminə aksonun bir hissəsi içəridədir, bir hissəsi də eşdədir və gedir işçi orqana. Deməli, bizə deyir ki, mərkəzdə yerləşsin. Baxıram, hara yerləşir? Hissi neyronun cismi. Xeyr, görürəm ki, eşdədir. Hərəkinin cisimləri. Bəli, baxın, içəridədir. Ara neyron cismi, ara neyron bütünlüklə içəridədir. Deməli, 2 və 3 olacaq cavab. 21.
Verilmiş orqanoidlərdən hansında monomerlərdən biopolimerin sintezi ola bilməz? Mitoxondrida sintez prosesləri, mitoxondrida DNT var. Mitoxondrida öz zülalını sintez eləyə bilir. Hər biri öz zülalını və öz içində də qalır. Heç kimə də vermir öz zülalını. Gedir. Lizosomda xeyr, 30-a qədər həzm fermenti var, orada parçalanma prosesləri gedir. Hamar endoplazmatik şəbəkədə lipidlər, karbohidrat sintezi gedir. OC kompleksində sintez gedir. Bəli, xloroplastda o da öz zülalını sintez edir, qlükoza sintezi, qlükozanın sintezi gedir monomerdən daha böyük makromolekullar əmələ gəlməyə başlayır. Ona görə cavab elə burada B-dir. Yanlışı seçin. 1 nömrə. Qulaq seyvanı. 2 nömrə. Eşitmə borusu. 5 nömrə. Təbil pərdəsi. 3 nömrə. Bəli, sümüklərdir. 6 burada ilvizi göstərir. 3-də elə bil Yevstah borusu. Səhv etmirəmsə Yevstah borusudur. 1, 4. Baxaq deyir ki, yanlışı seçin. Yanlışı. 1-ci ilə 4-cü xarici qulağın hissəsidir. Bəli. 5 rəqəmi ilə xarici qulaqla orta qulağı ayırırlar. Bu da düzdür. 2 rəqəmi ilə göstərilənlər birləşən eşitmə sümükləridir. Düzdür. 3 rəqəmi ilə eşitmə analizatorunun birinci hissəsi, yəni reseptor göstərilibdir. Eşitmə analizatorunun reseptorları harada yerləşirdi? İlbizdə. 6 rəqəmi ilə eşitmə reseptorları yerləşən struktur göstərilib. Bəli, bu düzdür. Deməli, burada hansı yanlış olacaq? D bəndi. E bəndi də düzdür. Demək, burada D bəndi yanlışdır. 23-cü. Öz-özünə tozlanan diploid xromosom dəstli bitkidə heterozigot genotipdə ola bilər. Mutasiya olmayıb. Anatoz su hüceyrəsi diploid dəstə malikdir. Anatoz su hüceyrəsi ola bilər. Bəli, diploid dəstə malikdir və heterozigot genotipdə ola bilər. Ana bitkidir. Ana bitki zigotdan başlanğıc götürür. Onun da yaranan diploid dəstə malik olanı heterozigot genotipdə ola bilər. Makrosporlar. Makrosporlar N dəstinə malikdir artıq. Deyirlər, N dəstidirlər. Zigot erkəklə dişin mayalanmasından əmələ gəlir. Bəli. Heterozigot genotipdə ola bilərlər. Mayalanmamış yumurta hüceyrə xeyr. Bu da heterozigot deyil, N saydadır. Endosperm bəli, heterozigot ola bilər. Anadan 2 dənə, atadan 1 dənə hüceyrə gəlir. Bəli, heterozigot ola bilər. Spermid olmaz, N dəstə malikdir. Ona görə 2, 4, 6. 24-cü sual. Deməli, deyir X üstəgələ Y üstəgələ Z-i 42-ni veribdir. Qametlərin sayını hesablayın deyir. Mayalanmada qamet sayı, zigot sayı, zigotdan əmələ gələn spor sayını tapın deyir və 42-yə bərabər olub hesablayın. Tamam. Bilir ki, yosunlarda X qədər qameti olanda onun yarısı qədər zigot əmələ gəlir. Və 2X qədər də əmələ gəlir, nə əmələ gələcək? Spor əmələ gələcək. Çünki hər bir dənə zigotdan 4 dənə spor əmələ gəlir. Ona görə də 4-ü X bölü 2-yə vuranda 2X eləyir. İndi gəlin bunların bu X-in qiymətidir, bu Y-in qiymətidir, bu da Z-in qiymətidir. Bunları toplayırıq, bərabər eləyirik 42-yə. Buradan deməli 7 nədir? 2 məxrəc 2-dir. 2, 3, 3-ün üstədə 2 üçün 4 eləyir. 7. 7x. 2-də 7x bərabərdir 42-yə. 6, 12. X bərabərdir 12-yə. Deməli, biz qametimiz 12 olanda zigotumuzun miqdarı 6 olacaq. Əmələ gələn qametçi sporun miqdarı da 2-nin 12 24 olacaq. Bu qədər. Aha, X-in miqdarı 12-dir. Bizdən nəyi soruşur? Qametin sayı. Qametin miqdarı elədi 12. 24, 25. Başlayaq. Göl qurbağası haqqında deyir, yanlışı tapın. Tamam. Post-embrional inkişaf dövründə ürək kameralarının sayı artır. Bəli, çömçə quyruq dövründə deyir, artacaq, düzdür. Onurğa stonu ümumilikdə 9 sümük deyir. Xeyr,
10 sümükdən ibarətdir, 9 fəqərədən ibarətdir. Getdi səhvdir. Aid olduğu sinif, yəni İncdə və Paleozoy erasının Devon dövründə əmələ gəlmişdir. Bəli. Bu elə bilirəm, bəli, belə olmalı idi. Tənəffüs aktı qabırğaarası əzələrin hesabına gedir. Xeyr, az elə tənəffüs eləsə də, onda qabırğalar yoxdur axı. Necə qabırğalar əzələsin? Onun tənəffüs aktı çənə altında dərinin irəli geri getməsi ilə olur. Bu da səhvdir. Dişi fərdində rezonator adlanan orqan, xeyr, erkəklərdədir bu. Ontogenezdə qan dövranı sayardır, yəni embrional, post-embrional mərhələdə, bəli, qan dövranı sayardır. Bir dövrandan 2 dövrana çıxır. Burada səhvləri soruşur. Deməli, 2, 4 və 5. 2, 4 və 5 səhvlərdir. Növbəti. Deyir ki, sxemdə hərflə bitkilər və onların meyvələrinin xüsusiyyətləri göstərilmişdir. Sxemdə doğru olanı seçin. Deyir ki, meyvəyanlığı qurudur. A bitkisində meyvəyanlığı toxum cücərəndə dağılır. Quru bitkilərində meyvəyanlığı toxum cücərəndə dağılır. Baxaq, meyvəsi qurudur, bir toxumludur. Düzdür, düzdür. 1 getdi buna. 2. D. Badımcan çiçəklər fəsiləsinə aid olan bitki ola bilməz. D-yə baxıram. Çox toxumludur, meyvəyanlığı şirəlidir. Niyə? Badımcan çox toxumludur, şirəli meyvə sayılır. Badımcan çiçəklər fəsiləsinə aid olan və yaxud da pomidor şirəlidir, çox toxumludur. Yazıb ola bilməz, bu səhvdir. C. Çəyirdəkli bitkidir. C. Şirəlidir, bir toxumludur. Ola bilər, şaftalıdır, misal üçün ərik. B. Toxumları arakəsmə üzərində yerləşən bitki ola bilər. B nədir? Qurudur, çox toxumludur. Ola bilər. D. Meyvəyanlığında taycıqlar olan bitki ola bilər. Çox toxumludur, şirəlidir. Xeyr, ona meyvəyanlığı qurudur. B. Mürəkkəb çiçəklərə aid olar. Mürəkkəb çiçəklərdə çox toxumlu deyil. Dən meyvədir, bir toxumludur. Bu da olmaz. Cavabında burada səhv doğrunu soruşur. 1, 3, 4. Səhv etmirəm, belədir. 27. Deməli, zəhər və baxaq 1, 2, 3. Uyğunlaşdırmadır da elə bil. 1, 2, 3 qoyaq və uyğunlaşdıraq. Zəhər vəssi yoxdur. Baxıram, boz əqrəbin var, kələm kəpənəyinin yoxdur. Ona görə 1 bura gəlməz. 2. İnşafı düzünədir. Boz əqrəb düzdür, kələm dolaydı. Bu da getdi. Qanı bədən boşluğu mayesinə qarşı. Bəli, hər ikisində açıq qan damar sistemidir. Bığcıqları yoxdur. Kələmin var, əqrəbin yoxdur. Dəri əzələ hissəsi var. Dəri əzələ hüceyrəsidir bunlarda. Dəri əzələ hissəsi artıq harda qaldı? Qurtlarda qaldı. 2. 2. Boz əqrəb, suxulcan. Boz əqrəb. Sonra. Keçdi 2. Boz əqrəblə suxulcan. Zəhər vəssi yoxdur. Yenə əqrəbin var, suxulcan yoxdur. İnşafı düzünədir. Bəli, hər ikisində düzünədir. Çıxıdı balalar çıxır. Qanı bədən boşluğu ilə qarışır. Soxucanda qarışmır. Bığcıqları yoxdur. Boz əqrəbində yoxdur, soxucanın da yoxdur. Düzdür. Elə buna D gələcək. Sonra dəri əzələ hissəsi var, soxucanın var, əqrəbin yoxdur. Ona görə getdik. 3-ə. Soğucanla kəpənəyin hər ikisinin zəhər vəsli yoxdur, bəli. İnşafı düzünə yolla gedir. Soğucan hə, kərəm yox. Qanı bədən boşluğu soğucanda qarışmır. Qapalı qan damar sistemidir. Bığcığı yoxdur. Kələmin var. Kələm kəpənəyinin var. Dəri əzələ hissəsi var, soğucan var, kəpənəyin yoxdur. Uyğunluğumuz bu cür. 28. Deməli, tədqiqatçı homozigot boz bədənini tez qeyd edək. Boz bədən və normal qanadlı homozigot fərddir. Tamam, homozigotdur. Belə demək. Baxın, bu homozigotdur. Çarpazlaşır. Rudiment qanad. Xət. Normal qara bədən rudiment qanadlı çarpazlaşır. Çarpazlaşdığında nə alınacaq hamısı? Çünki bir tipdə qamət verir də ikisi də. A, B, A, B. Və deyir ki,
Birinci nəsildə bütün fərdlərin fenotipi eynidir. Bəli, bu birinci nəsildir və hamısı eynidir. Şimdi suala baxaq. Sualda deyir ki, birinci nəsildə alınan fərdin fenotipi və genotipini müəyyən edib yazın. Fenotipi normal bədən şəkildə göstərdiyimiz kimi qeyd edirsiniz. 29-da birinci nəsildə alınan hibrid fərdin maksimum neçə tip əmələ gətirə? Birinci nəsildə budur. Maksimum deyirsə 2 dənə heterozigot var. 2 üstü 2 eləyir neçə? 4. 4 dənə qamet əmələ gətirə bilər və hər bir qametin genotipini də qeyd edə bilərik. AB qameti, AB qameti, AB qameti, AB qameti. Bunlar bizim qametlərimizdir. 30. Birinci nəsildə alınan hibrid fərdin qara bədənini rudiment qanadlı fərdlə çarpazlaşdıraq. Deməli, birinci nəsildə alınan fərdimiz, baxın, bu heterozigotdur. Deyir ki, rudiment bir fərdlə, tamamilə homozigot bir fərdlə çarpazlaşdırasınız. Bu hansı çarpazlaşmaya oxşuyur, belə deyil. Analiz edici çarpazlaşma. Orada nə olur, nə alınır? Birin birə nisbət, yəni 50% belə, 50% heterozigot, 50% də homozigot alınır. Ona görə drozofil milçəyin alınması boz bədən normal qanadlığın alınma faizi elə 50 olacaq. Bu qədər. Ümid edirəm səhvə yol vermədim. Əgər hər hansı bir səhvim olarsa, ola bilər, rəy bölməsində qeyd edə bilərsiniz. Sağ olun.